Bakı-Sumqayıt şosesində qeyri-qanuni taksi fəaliyyəti və müntəzəm avtobus marşrutlarına qarşı reyd keçirilib. Yoxlamalar zamanı Sumqayıtdan Bakı istiqamətində fəaliyyət göstərən avtobus və mikroavtobuslar saxlanılıb. Sənədləri qaydasında olmayan ictimai nəqliyyat vasitələrindən sərnişinlər düşürülüb. Xəbərdar olunmadan mənim maşınım necə mənsəsinə getməlidir? Sərnişin, qeyri-qanuni sərnişin daşınma. Mən razıyam. Mənə olunmayıb. Mənim adım Həsənov Xəlil Muxtarov oldu. Qeyri-qanuni daşınmalarla dəfələrlə sənə xəbərdar. Mənim maşınımı heç kim Peygamber nişanı var. Kimin var? Var. Kimin var? Heç kimin de yoktu. Yok, sen cemaatin yerine danışma. Mele hamminin de yerine danışın. Vaktinde verin, böyle cemaat eziyet vermeyin. Bakı-Sumqayıt şosesində Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi Baş Dövlət Yol Polisi əməkdaşları ilə birgə reyd keçirirlər. Reydə əsasən Sumqayıtdan Bakıya sərnişin daşıyan avtobus və mikroavtobuslarda fərqlənmə nişanları yoxlanılır. Fərqlənmə nişanı almayan sürücülər cərimə olunur, avtobuslar isə cərimə meydançasına yerləşdirilir. Bəzi sürücülər buna etiraz etdilər. Fərqlənmə nişanı ala bilmədiklərini, buna görə də illərdir fərqlənmə nişanı almadan sərnişin daşıma fəaliyyəti ilə məşğul olduqlarını dedilər. Sən mənə bildiriş ver, məlumat ver, cinəcə qardaş, get filan yerdən fərqlənmə val fəaliyyətini görsən. Sən mənə o eləməyən nəsə olsan, xeyr ola mənim maşım cərimə meydançasına aparsan, xeyr ola. Nə əsasən? Qanunu gətirərdi, verərdi. Neçə müddət müddət varmışsınız fərqlənmə? 2 ilə yaxındır. Reyd kestirən qurumun əməkdaşları ilə sürücülər arasında yaranan anlaşılmazlığın səbəbini araşdırmağa çalışdıq. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin əməkdaşı kimi özünü təqdim edən bu şəxs vəziyyəti belə izah etdi. Ala ona görə bilmirlər ki, fərqlənmə nişanı. Bunlar fərqlənmə nişanı bunlara verəndə gəlib çıxırlar 20 yanvar, orada tıxac əmələ gəlir. Ona görə də avtovağzaldan avtovağzala, Sumqayıt avtovağzalından, beynəlxalq avtovağzala, qrafiklə, qanun qayda ilə işləməlidir. Bu Hələ yaxınlaşdırlar, hamısına fərqlənmə nişanı verək. Sürücülərin pul versək də bizə fərqlənmə nişanı vermirlər dediyinə isə qurumun digər əməkdaşı cavab verdi. Dövlət vergisindən kim onu yayındıra bilər? Heç kim. Onlar dövlət vergisini ödəməlidirlər. Onlar ödəməmək üçün o cür bəhanələr deyə bilərlər. Yəni onlar könüllü, onu onlayn sistemdə alınır fərqlənmə nişanı. Heç bir təmassız, internetin qarşısında evdə oturaraqdan onlayn portala daxil olub, müraciət edib, vergilərini ödəyib, fərqlənmə nişanını alırlar. Bunun üçün idarəyə gəlmək deyə bir prinsip yoxdur. Bir çox sürücü fərqlənmə nişanı almadığı üçün onların nəqliyyat vasitələri cərimə meydanına aparıldı. Bu da öz növbəsində səhər saatlarında işə tələsən onlarla sərnişinin probleminə çevrildi. Məsələ ilə bağlı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən bildirdilər ki, qeyri-qanuni müntəzəm marşrut avtobuslarına qarşı daim yoxlamalar aparılır və müvafiq tədbirlər görülür. Bugün keçirilən reyd də qanunsuz sərnişin daşımanın qarşısını almaq məqsədi daşıyırdı.